Salam uşaqlar. Bugün Azərbaycan relyefi, endogen və eksogen relyef formalarının test tapşırıqlarına baxacağıq. Başlayırıq. Elə birinci sualla. Kür-Araz ovalığının düzənliklərini seçin. Kür-Araz ovalığının içərisində Şirvan, Cənub-Şərqi Şirvan, Milmuvan və Salyan düzləri yerləşir. Burada cavabımız olacaq C variantı. Şərur Naxçıvandadır. Bunu götürə bilmərik. Ə, Samur dəvəçi Böyük Qafqazın şimal-şərqindədir, götürə bilmərik. Lənkəran ovalığını götürə bilmərik, Talış ərazisindədir. Qanıq Əriçay. Yəni Böyük Qafqazın cənub yamacındadır. Qusar Mahi düzənliyi də Böyük Qafqazın şimal-şərqində. Kiçik Qafqazın zirvələrinin hündürlüyünə görə ardıcıllığı. Camışdağ 3724, Böyük Kirs 2725, Qapıcıq isə 3904-dür. Ona görə də burada kiçikdən böyüyə doğru azalma sırası istəyir. Ona görə qapıcıqdan başlayırıq. 3, 1, 2 olur cavab. Biçənə aşırımın yerləşdiyi dağ silsiləsi. Biçənə aşırımı Zəngəzur dağ silsiləsində, Naxçıvan ərazisində yerləşir. Buzlaqlara malik olan dağ zirvələri və onların əsas yaranma səbəbi buzlaqlara malikdirlərsə hündürlükləri 3900 metrdən artıq olmalıdır. Çünki Azərbaycanda daimi buzlaq 3900 metrdən hündür zirvələrdə olur. Burada Dübrar 2205-dir. Ola bilməz. B variantında həmçinin Qızyurdu 2433-dür. Bu da ola bilməz. Burada da Camışdağ, Dəridağ, Kəpəz heç biri 3900-ə çatmır. Cavabımız olacaq Şahdağ 4243, Tufandağ 4191, Bazardüzü 4466 metr. Çünki 3900 metrdən daha yüksəkdirlər. Daha güclü zəlzələlər müşahidə edildiyi ərazilər. Azərbaycanda ən güclü zəlzələlər Şamaxı, İsmayıllı, Gəncə və Naxçıvanda Zəngəzur ərazisində müşahidə olunur. Ona görə burada cavabı Şamaxı, Gəncə və Zəngəzur seçəcəyik. Böyük Qafqaz dağlarının şimal-şərqində yerləşən düzənliklər, orada Samur Dəvəçi ovalığı, Qusar Mahi düzənliyi və Şollar düzü olmalıdır. Burada Şirvan düzü yazıb. Deməli, Şollar, Qusar Mahi, Samur Dəvəçi, cavab E variantı. Kür-Araz ovalığının dənizə birbaşa çıxışı olmayan düzənlikləri Mil, Muğan, Şirvan. Yəni, bu düzənliklərin dənizə birbaşa çıxışı yoxdur. Cənub-Şərqi Şirvan düzünün var, Salyan düzünün var. Qarabağ düzü ümumiyyətlə Kür-Araza aid deyil. Bunu çıxırıq. Digər variantlarda görək nələr ələyəcək. Cavab elə A variantı olacaq. Burada Salyan düzünün var, onu ələyirik. Arazboy düzənliklər Kür-Araza daxil deyil. Cənub-Şərqi Şirvandan Salyanın da çıxışı var. Sudur, Şahdağ, Talış silsilələrinə aid ümumi əlamət. Sudur Rusiya ilə sərhəddədir. Şahdağ Ermənistanla, Kiçik Qafqazda, Talış isə İranla. Burada sərhəddə yerləşir varmı? Bəli, Respublikamızın sərhədləri boyunca yerləşir. Dağ zirvələrinin mütləq hündürlüklərinin artma ardıcıllığını müəyyən edin. Bazaryurt 4126, Dübrar 2205, Qapıçıq 3904. Burada Dübrara azaldı. Babadağ 3629, Tufandağ 4191, Böyükkirs 2700. Burada da azaldı. Dəldağ 3616, Dübrar 2205. Burada da azaldı. Bazarcı 4466 Azərbaycanın ən hündürüdür. Onsuz bundan sonra nə gəlsə azalacaq. Dübra 2205, Tufandağ 4191, Şahdağ 4243. Cavab E variantı. Artma ardıcıllığı buradadır. Sistemdə rəqəmlərlə verilmiş rəqəmlərə əsasən coğrafi obyektlərin hündürlüyünün artma sırasını müəyyən edin. Deməli, burada -27 isə ya Xəzər dənizinin özüdür, ya da Xəzər sahilində bir yerdir. Xəzər dənizi olar, Yaşma düzü ola bilər, Xəzər olar, Lənkəran olar, Şollar ola bilər. Bunların hamısı hələ ki ola bilər. Sonra gəlir ikinci 400 metr hündürlükdə. 400 metr hündürlükdə kömürçək olması 2493-dür. Camışdağ olması 3724-dür. Ceyrançöldə 400 metr hündürlüyə malik ərazilər var. Ola bilər qalsın.
Torağayın hündürlüyü də elə 400 metrdir. Bu da qala bilər. Sonra gəlir 4243. 4243 Şahdağ zirvəsinin hündürlüyüdür. Burada Dəli dağ ola bilməz, Tufan dağ ola bilməz. 4466 da Bazar düzüdür. Ona görə cavab olacaq B variantı. Talış və Baş Qafqaz silsilələrinin ümumi cəhəti. Cavan dağlardır. Bəli, Azərbaycandakı bütün dağlar cavan dağlardır. Uzaqlar yoxdur, Qafqazda var. Filiz yoxdur, Qafqazda var, polimetal. Vulkanik su geniş yayılıb, Talışda hə, Böyük Qafqazda yox. Ağ çəmənlər geniş sahə tutur, Qafqazda hə, Talışda yox. Qızyurdu zirvəsi Talış silsiləsində yerləşir, 2433 metr. İranla sərhəddə yerləşən zirvə Tufan dağ ola bilməz, Böyük Qafqazdadır, Bazardüzü ola bilməz, Qamış dağ ola bilməz, Kömürköy qızyurdu ola bilər, hər ikisi Talışda yerləşir, İranla sərhəddədir. Qapıcıq Ermənistanla sərhəddə. Kür çayının sol sahilində yerləşən düzənliklərə baxırıq. Muğan sağındadır, Mil sağındadır, Şirvan və Cənub-Şərqi Şirvan hər ikisi soluna düşür. Qarabağ ümumiyyətlə sahilində deyil, Gəncə Qazax sağındadır. Xəritə sistemi əsasən arazboyu düzənlikləri qruplaşdırıb. Deməli, baxırıq. Naxçıvandan gəliriksə, A Gürcüstan olacaq. Bura Gürcüstan. B Ordubad olacaq. C Gəyən, D İncə, C-də Y-də Hərəmi. Deməli, Gürcüstan, Ordubad, Gəyən, İncə, Hərəmi 3, 4, 2, 1, 5. Burada tərsinədir. 1-ə D dedik, 2-yə C dedik, 3-ə A, 4-ə B, 5-ə də Y. Cavab olur C variantı. Xəritə sxemasından Kür çayının sahilində olan düzlər. Kür çayının sahilində hansı düzənliklərimiz var? Deməli, A Mildir, B Cənub-Şərqi Şirvandır, C Muğandır, D Şirvandır, Y də Qarabağ. Deməli, 1-ə D, 2-yə C, 3-ə A, 4-ə B, 5-ə Y, cavab Y variantı olur. Daşöz və Xocaşen silsilələri arasında yerləşir. Xocaşen silsiləsi və Daşöz silsiləsinin arasında Acunahur yerləşir. İkisi də Mingəçevir su anbarının yuxarısındadır. Birinci Xocaşen gəlir, sonra Acunahur, sonra da Daşöz silsiləsi. Kiçik Qafqazın Azərbaycan daxilində olan dağ silsilələri və onların zirvələrinin müvafiq ardıcıllığı. Deməli, Kiçik Qafqaz dağlarından söhbət gedirsə, burada Peştəsəri çıxacağıq. Burada Kömürköyü çıxacağıq, Talışdadır. Peştəsərdə Talışdadır. Tufan dağı çıxacağıq, Böyük Qafqazdadır. Deyinə yeyə baxaq. Burada Baba dağı çıxacağıq, Böyük Qafqazdadır. Cavabımız Dərələyəs silsiləsi, Küküdağ zirvəsi, Murovdağ silsiləsi, Qamışdağ zirvəsi, Qarabağ silsiləsi, Böyük Kiç zirvəsi. Cavab D variantı. Mütləq hündürlüyün azalmasına görə dağ zirvələri. Bazarcı 4466, Qızılyurdu 2433, Tufanda 4191 burada artdı. Bu deyil. Qapıcıq 3904, Camışdağ 3724, Bazarcı 4466 burada da artdı. Bu da deyil. Camışdağ 3724, Şahdağ 4243, Tufandağ 4191. Burada da artdı da. Camışdağdan Şahdağa. Bu da getdi. Bazarcı 4466, Kömürköy 2493, Qapıcıq 3904. Burada da artdı. Bazarcı 4466, Tufandağ 4191, Qapıcıq 3904, Kömürköy 2493. Burada azalma sırasıdır. Cavab Y var. Azərbaycanın sərhədləri boyunca uzanan dağ silsilələri Qarabağ silsiləsi sərhəddə deyil. Qarabağ burada da var. Niyal dağ sərhəddə deyil.
Burada Ləngəviz sərhəddə deyil. Talış İranla sərhəddədir. Baş Qafqaz Rusiya ilə, Zəngəzur Ermənistanla, Şərqi Göyçə Ermənistan. Kiçik Qafqazda yerləşən dağ silsilələri Qovdağ Böyük Qafqazdadır, Niyal Dağ da həmçinin. Bozdağ Kürdağ Araz çökəkliyindədir, Mingəçevir son barın aşağısında. Peştəsər də Talışdadır. Brovar Talışdadır, Peştəsər Talışdadır. Sonra burada da Sudur Böyük Qafqazdadır. Cavab qalır D variantı. Qarabağ, Şahdağ silsilələri, Şərqi Göyçə və Murovdağ silsilələri Kiçik Qafqazda yerləşir. Böyük Qafqazın Azərbaycan daxilində yerləşən silsilələri. Şərqi Göyçə Böyük Qafqazda deyil, Zəngəzur Böyük Qafqazda deyil, Brovar Talışdadır. Bunları çıxırıq. Dərələyəs Kiçik Qafqazdadır. Bunları çıxırıq. 1, 3, 5, 7-ni çıxırıq. Cavab qalır 4, 6, 8, 9. Heç Murovdağ da Böyük Qafqazda deyil. Kiçik Qafqazdadır. 4, 6, 8, 9. Azərbaycan Böyük Qafqaz və Kiçik Qafqaz dağlarının ən hündür zirvələri. Böyük Qafqazda Bazardüzü Şahdağ olar, Qızıyurdu Talışdadır. Olmaz. Kömürköy Talışdadır. Olmaz. Ee, Bazardüzü Şahdağ Tufandağ 4000-dən hündür damcısı olar. Qapıcıq Camışdağ Dəridağ 3000-dən hündür damcısı Kiçik Qafqaz olar. Qapıcıq Böyük Qafqazda yox, kiçikdədir. Dəridağ kiçikdədir. Cavab olur C variantı. Azərbaycanda Böyük və Kiçik Qafqaz dağ sistemləri üçün ümumi olmayan dəmiyə əkinçiliyi ikisində də var. Yağışla suvarılan əkinçilik. Polimetal filiz ikisində də var. Geniş meşə massivi ikisində də var. Hər ikisi cavandır. Vulkanik suxurlar isə Kiçik Qafqazda geniş yayılıb, Böyük Qafqazda yalnız Balakən-Zaqatala zonasında var, başqa yerdə yoxdur. Yəni var, amma geniş yayılmıyor. Daha çox çökmə suxurlardır Böyük Qafqaz. Dağ silsilələrinin mütləq hündürlüyün azalması. Baş Qafqazın ən hündürü Bazarcı 4466, birinci yerdə bu olacaq. 1-ə 1. İkinci yerdə yan silsilə olacaq. Şahdağ zirvəsi 4243. Sonra gələcək Zəngəzur Qapıcıq 3904. Sonra gələcək Murovdağ Camışdağ 3724. Sonra da Talış Kömürköy 2493. Dağ zirvələrinin mütləq hündürlüyün azalma sırası. Ən hündür Bazardüzüdür 4466. Sonra 4191 Tufandağ gələr. Sonra Qapıcıq 3904, sonra Kömürköy 2493, Qızıyurdu 2433. Xəritə sxemləri verilmiş rəqəmlərə uyğun gələn düzənliklər. 1. Şollar düzüdür və yaxud Samur Dəvəçi ovalı. İkisini də yaza bilərik. Qusar mani deyil. Cənub-Şərqi Şirvan deyil. 2. Qarayazı düzüdür. Gürcüstanla sərhəddə. Acınoğur deyil. Acınoğur deyil. 3. Mir düzüdür. Kürün sağ, Arazın sol sahilində. 4 də Xəzərin sahilində Cənub-Şərqi Şirvan düzü olur. Xəritə sxemində verilmiş rəqəmlərə uyğun gələn dağ silsilələri. 1. Murov dağıdır. 2. Qarabağ silsiləsi. 3. Yan silsilə. 4 də Naxçıvanda Zəngəzur B variantı. Azərbaycanın İranla sərhəddə yerləşən düzənlikləri. Şirvan düzü Azərbaycan mərkəzindədir. Heç nə ilə sərhəddə deyil. Cənub-Şərqi Şirvan düzü də Xəzərin sahilindədir. Heç nə ilə sərhəddə deyil. Muğan, Lənkəran, Şərq Ordubad isə İran sərhəddinə düşürlər. Burada cavab 2, 3, 5 olacaq. Azərbaycanın dövlət sərhədləri boyunca yerləşməyən Talış İranla sərhəddə yerləşir. Şahdağ Ermənistanla sərhəddə yerləşir. Baş Suaycı Rusiyanın sərhəddə yerləşir. Yerləşməyən 1, 3, 5 olur. Verilmiş relyef profilində rəqəmlərə uyğun gələn coğrafi obyektlər. 1, 3000, 4000 arası təxminən 3500. Bazardüzü ola bilməz. 4000-dən yuxarıdır. Qapıcıq olsa 4000-ə daha yaxın olardı. 3900-dür. Böyükşüxlü 3500-də olar. Kömürköy 2400-də olmaz. Böyüküz 2700-də olmaz.
2 təxminən 500-ə biraz yaxın 400 Torağay olar. 3 4000-dən biraz hündür Şahdağ 4200 olar. 4-də 0 Şollar düzü olar. Mənfidədir hətta. Sistemdə verilən mütləq yüksəklərə uyğun gələn dağlar. Birinci 4000-ə yaxındır. Əngəbizin hündürlüyü heç 1500 deyil. Talışda 2400-dür. Bu 7. Yan sisdə 4000-dən yuxarıdır. Zəngəzur 3900-dür olar. Bu qalsın. Şərqi Göyçə də 3500-dən aşağı olmaz. 2 2000-dən biraz çox. Talış 2400 olar. 4 3 4000-dən çox baş suarıc olar. 4 də 3000-ə yaxın Qarabağ silsiləsi böyük 2700 olar. Cavab D variantı. Azər arasında müasir buzlaqla ördülmüş dağ zirvələri 4000-dən 3900-dən hündürləri seçməliyik. Bazardüzü 4466, Şahdağ 4243, Tufandağ 4191. Ən hündürləri seçməliyik. Cavab olur B variantı. Azərbaycan Respublikasının qərb ilə sərhəddində yerləşən təbii obyektlər. Azərbaycan Respublikasının qərb ilə sərhəddində. Yəni qərbdə sərhədd olsun. Ermənistanla məsələn. Şərqi Göyçə olar. Ermənistanla sərhədd. Vulkan yaylı Ermənistanla sərhəddir. Şahdağ silsiləsi Ermənistanla sərhəddir. 1-3-6 cavab C variantı. Azərbaycan Respublikasının Rusiya Federasiyası sərhəddə yerləşən təbii obyektlər. Baş Qafqaz silsiləsi, Sudur silsiləsi və Samurça. 2, 3, 6. Yox, 3, 5, 6. Zirvələr qar xəttindən aşağıdadır. Deməli, 3900-dən aşağı olmalıdır. Yan silsilə 4000-dən yuxarıdır. Zəngəzur 3904-dür qapıcıq. Baş suayıcı 4000-dən yuxarıdır. Cavab 1, 2, 6 olacaq. Hündürlüyü az olanları seçməliyik. Hipsometrik profilin hansı zirvələr arasında olduğunu müəyyən edin. Deməli, baxırıq burada 2500-ə yaxındır, başlayır. Bu yəqin ki, Qızıyurdu ya da Kömürçü olacaq, 2400-dədirlər. Sonra 4000-dən biraz yuxarı, Qızıyurdu 4000-dən yuxarı ola bilməz, Camışdağ 3700-dür, Tollaq ola bilməz. Şahdağ olsaydı 4200-dən başlayardı, elə Kömürçü Tufandağ olacaq. Göstərilən xüsusiyyətlərin aid olduğu Kür-Araz ovalığı düzənliyi. Şimal hissəsi daha hündürdür. Gətirmə konusu ilə mürəkkəbləşir. Deməli, şimalında dağ var. Dağdan düzənliyə keçən bir ərazidə gətirmə konusu var. Bakı-Tbilisi dəmir yolu buradan keçir. Ovalığın ən böyük düzənliyidir. Kür-Arazın ən böyük düzənliyi Şirvan düzüdür. Gətirmə konuslar geniş yayılıb. Orada Kürdəmir ərazisindən dəmir yolu keçir. Gətirmə konusları da var. Çünki dağın ətəyindədir. Rəqəmlər müvafiq gələn coğrafi obyektlər. 1. Burada Qobustan alçaq dağı olacaq. 2. Şərqi Göyçə silsiləsi olacaq. 3. Qapıcıq zirvəsi. 4. Burova. Cavab elə A variantı. Xəritə sistemində rəqəmlərə uyğun gələn ərazilər. Deməli, 1 olacaq Burova. 2 olacaq Dərələyəz silsiləsi. 3 olacaq Candargöl ola bilər. 4 olacaq Cənub-Şərqi Şirvan, elə A variantı. Eyni fiziki xəritədə daha çox horizontalla təsvir edilən obyekt. Daha çox horizontal istifadə olunsa, deməli, daha hündürdür. Ən hündürdə təbii ki, Baş Qafqaz dağları olacaq. 4466 Bazar düzü orada yerləşir. Azərbaycanın şimal-şərq hissəsindəki düzənliklər, bura Quba-Xaçmaz tərəfdəki düzənliklərə aiddir. Şollar düzü, Qusar Mayıl düzənliyi, Samur Dəvəçi ovalığı o ərazidə də cavab 2, 4, 6.
Ölkəmizdə yerləşən coğrafi obyektlərin cənub-qərbdən şimal-şərqə doğru yerləşmə ardıcılığı müəyyən edilir. Deməli, burada bizə ən cənub-qərbdə olacaq Qarabağ kanalı. 3 ilə başlayacağıq. Qarabağ kanalından sonra gələcək yuxarı Şirvan kanalı, ona yaxındır elə. Üzü şimala doğru getsə, şimal-şərqə doğru gələcək. Burada Qovdaq silsiləsi, sonra Babadağ gələcək, Böyük Başqafqazda. Ən şimal-şərqdə Xəzər dənizi sahilində isə Samur Dəvəçi ovalığı yerləşir. Cavab Y variantı olacaq. Qarabağ silsiləsinin Ermənistandan, Muğan düzünü Xəzər dənizindən ayıran obyektlər. Qarabağ silsiləsini Qarabağ vulkan yaylası ayırır. Muğan düzündə Salyan düzü ayırır. Cavab elə A variantı olacaq. Yan silsilənin Samur Dəvəçi ovalığından Qusar Mahalı düzənliyi İranı Lənkəran ovalığından da Astara çayı ayırır. Y variantı. Balakən-Zaqatala qalxış ikinci rayonlarının dağətəyi ərazilərində mineral suların mövcudluğunun səbəbinə aid deyil. Burada hamar relyef layarası suların dərində yerləşməsi təbii ki, aid deyil. Relyef hamar olsa, layarası su dərində olsa, o su necə səthə çıxsın? Yəni mineral bulaq kimi. Tektonik qırılma zonasındadır. Bəli, sular səthə çıxır oradan. Dağlar düzənliklərin qovuşan yerində qırılma olur. Bəli. Fərqli tektonik zonaların kəsişməsindən, yəni bu sözlərin hamısı tektonik sınma zonası demək. Böyük Qafqaz qalxmasında Kür çökəkliyi zonaların sərhədindədir. Bu da eyni mənaya gəlir. Cavab elə A variantı olacaq. Mineral bulaqlar tektonik qırılma zonalarında səthə çıxırlar ki, iki tektonik zona qovuşduğu yerdə arada sərhəd olur. Orada yerin altından mineral bulaqlar səthə çıxır. Dübrar 2 olacaq. Baş Qafqazın ən cənub-şərqidir. Yamışdağ 3 olacaq Murovdağ. Böyük işıqlı olacaq Qarabağ vulkan yaylası 1. Küçdağ olacaq Dərələyəz 4. Elə 2, 3, 1, 4 ardıcılığı ilə gedəcək C variantı. Azərbaycanda yerləşən düzənliklərin mütləq hündürlüyün artmasına görə deyirsə, Xəzər dənizi sahilindən üzü qərbə getməliyik. Burada Qarabağ-Şirvan ardıcılığı pozulur. Üzü qərbə gedəndə Cənub-Şərqi Şirvan hərəmi Ordubad olar. Şərqdən qərbədir. Mildən sonra Yaşma gəlməz. Yaşma daha şərqdədir. Yayçıdan sonra Mil gəlməz. Yayçı daha qərbdədir Naxçıvanda. Cənub-Şərqi Şirvan onsuz ən şərqdədir. Heç nədən sonra gəlməyəcək. Cavab B variantı. Bir qrup alpinist yay aylarında bir neçə dağ zirvəsinə səyahət etdilər. Onlar olduqları dağ zirvələrində daimi qar və buzlaqlara rastlaşdılar. Deməli, Azərbaycanda bunlar dağda buzlaqla rastlaşıblarsa, həmin dağ 3900-dən hündür olmalıdır. Böyüküz 2700-dür, Dərdağ 3600-dür, Kömkə 2400-dür. Bunlar heç biri ola bilməz. Digər variantlara baxaq. Qapıcıqda olar 3904. Babadağda olmaz 3629-dur. Getdi. Qızyurdu 2400-dür. Kəpəz 3060-dır. Şahdağ 4200, Tufandağ 4100, Qapıcıq 3900 bunlar olar. Ən hündürləri seçməliyik. Deməli, birinci 4100 ilə 4200 arası 4191. Yəqin ki, Tufan dağıdır bu. Birinci. İkinci 3000-dən biraz çox. 3000-dən biraz çoxdursa qız yurdu olmayacaq. Deməli, Tufandağ deyilmiş. 4000 onda bu 200-dən biraz çoxdur. 4243 Şahdağ da onda bu. Dübrar ola bilməz təbii ki. Babadağ da 3600-dür. Şahdağ qalır geriyə. 2 3000-dən biraz çox. 3066 Kəpəzi götürə bilərik. 3 3500-dən çoxdur. 3700 Yamışdağı götürə bilərik. 4 də 3500-ə yaxındır. Böyük Hinalda 3300 götürə bilərik. B variantı olacaq. Davam edirik. Böyük Qafqaz və Kiçik Qafqaz dağlarının ortaq fərqli cəhətləri. Şimal-qərbdən cənub-şərqə doğru Böyük Qafqaz uzanır. Aman yarımadasından Böyük Qafqaz başlayır. Ümumiyyətlə Qafqaz dağları
Taman yarımadasından başlayır. Bunu hər ikisinə mi götürəcək? Qoy baxaq axırda. Şahdağ, Dərələyəz bunlar Kiçik Qafqaza aid zirvələrdir. Alp Himalaya ikisi də aiddir. İkisi də Cavan dağdır. Respublikamızda 4000 metr hündürlük zirvələrə malikdir. Bu Böyük Qafqaza aiddir. Bunu 100% Böyük Qafqaza götürürüksə, 1-5-i bura qoyuruqsa, Taman yarımadasından bütöv Qafqaz başladığı üçün bunu Kiçik Qafqaza da aid edib 2-ni ortaya qoyuruq. 2, 4 olur bura. Respublikamızın ən düz zirvəsi Qapıcıq dağıdır. Hə, Kiçik Qafqazın Respublikamızdakı ən hündür zirvəsi Qapıcıq dağıdır. Ümumilikdə yox, amma Kiçik Qafqazın hə. Deməli 1-5, 3-6, 2-4. Belə variant yox. Belə variant yoxdursa, 3-6 100% Kiçik Qafqazı Şah dağına Qapıcıq. Bu da bir dənə burada var. Şimal-qərbdən cənub-şərqə uzanırıq. Onda ikisinə də götürür. Əslində Kiçik Qafqaz haqqında bunu tam demək olmaz. Belə gəlir. Şimal-qərbdən belə, hə, belə götürürsə ola bilər. Böyük Qafqazda belə gəlir. Bunu da götürə bilər. Ola bilər əslində. Biri ikisinə də götürə bilərik. Biri ikisinə də götürsək, 4-ü onsuz da götürmüşük ikisinə də. Onda tamanı yalnız Böyük Qafqaza göstərir. Məsələn, tamandan bütün Qafqaz dağları başlayır. Burada ayırıb da Böyük Qafqaz kimi. Yalnız B variantını götürə bilərik variant olaraq. Başqa ehtimal yoxdur. Deməli, burada tamanla 4000 metri Böyük Qafqaza, şimal-qərbdən cənub-şərqə uzanma ilə Alp Himalaya qırışığının hər ikisinə, hər ikisi cavandır. E, Şahdağ Dərələyəzindən də Qapıcığı Kiçik Qafqaza götürürük. Qarayazı düzünün cənub-şərqi Şirvan düzü ilə oxşar. Ordubad düzü ilə fərqli cəhəti Kür tektonik çökmə zonasında olması. Elə cavab budur. Qarayazı ilə cənub-şərqi Kürdədir, Ordubad isə yerləşir Kiçik Qafqaz tektonik qalxmasında. Ona görə cavab elə A variantı. Davam edirik 53-cü sualla. Baba dağdan cənub-şərqə doğru Baş Qafqaz silsiləsinin tədricən alçalmasının və yamaclarının hamarlanmasının səbəbi. Burada nə ola bilər? Aa, burada B variantı daha yaxın göstərir ki, bu istiqamətdə dağ əmələ gəlmə proseslərinin zəifləməsi nəticəsində hündürlük azalır, yamaclar alçalır. Əgər dağ əmələ gəlmə güclü olsaydı, burada da hündür dağlar olardı. Ona görə B variantını seçəcək. Doğru ifadələr, yanlış ifadələr. Azərbaycanda təbaşir yaşlı suxurlar əsasən düzəndə yayılıb, doğru deyil. Orta dağlıqda, alçaq dağlıqda da təbaşir, yüksək dağlıqda isə yoradır. Kür çökəkliyi tektonik əyilmə zonası tektonik sınmalarla parçalanmışdır. Bu da doğru deyil. Çökmə zonası necə tektonik sınmalarla parçalanır? Bu daha çox Böyük Qafqaz, Kiçik Qafqaza aid olan xüsusiyyət. Lənkəran ovalı Kür çökəkliyi tektonik zonasına aiddir. Düzdür. Araz çayı yalnız iki tektonik zonadan keçir. Araz çayı keçir Araz Cavan platformasından, keçir Kiçik Qafqazdan, keçir Kürdən. 2 yox, 3 dənəsindən keçir. Deməli, doğruya doğru, yanlışa yanlış. Bu düzgün variantdır. Samur Abşeron kanalı yalnız Böyük Qafqaz tektonik qalxmasından keçir. Yox, Samur Dəvəçidən keçirsə, orada Ön Qafqazdan da keçəcək. Bu yanlışdır. Naxçıvanın bütün düzləri Orta Araz Cavan platformasına aiddir. Yanlışdır. Ordubad yayçı düzləri Kiçik Qafqaz tektonik qalxmasındadır. Bu da yanlışdır. Cavabımız E variantı 3 olacaq. Davam edirik. Rəqəmlərə müvafiq gələn coğrafi obyektlər. Deməli 3000-ə yaxın. Təxminən 2700. Böyük Kirs olar. 2725.
2 4000-ə yaxın, təxminən 3900. Bu da qapıcıq olar. 3 2500-ə yaxın, 2426. Bu biçənik olar. 2326, 46. Mesela elə bir şeydir. Camışdağ 4000-ə yaxın 3724 Camışdağ olar. Qrafikdə rəqəmlərin müvafiq gələn coğrafi obyektlər. 1 3500-dən biraz çox. Vandalan bazar düzü olmaz. Bunlar 4000-dən yuxarıdırlar. AB variantları gedir. Deməli, buradan əzbərləyək. 2 2000-dən biraz yuxarı. 1 3500-dən yuxarı. 3 4000-dən yuxarı. 4-də mənfidə. 3 ilə 4-ü yadda saxlayaq bəsdir. 3 4000-dən yuxarı, 4-də mənfidə. Şahdağ 4000-dən yuxarıdır. Şollar da mənfidədir. Xəzər saat düzdür. Qamışdağ 4000-dən yuxarı deyil. Dübran 4000-dən yuxarı deyil. Cavab elə C-dir. 1 3500-dən biraz yuxarıdır. Babadağ 3600. 2 də 2000-dən biraz yuxarı idi. Dübrar 2200. Olar. Xəritə sxemdə rəqəmləri müvafiq gələn dağ silsilələri. 1 Zəngəzur, 2 Şahdağ, 1 Zəngəzur, 2 Şahdağ, 3 Talış, 4 də Qarabağ. E variantı. Rəqəmlərin müvafiq gələn dağ silsilələri. 1 Başqafqaz, 2 Dərələyəz, 3 Brovar, 4 də Qarabağ. B variantı. Relyef profilində rəqəmlərə müvafiq gələn coğrafi obyektləri müəyyən et. Deməli, birinci 1000 metrə yaxındır və Araz su qovşağının yanındadır. Deməli, Naxçıvandadır. Bu ərazi 1000 metrə yaxın. Hansı çay ola bilər? Naxçıvan çay, Naxçıvan çay, Naxçıvan çay. Tərtər çay Kiçik Qafqazdadır. Bu da Araz su qovşağına tökülürsə, Qızılboğaz da ümumiyyətlə çaydır. Bu getdi. 2 2000 metrdən biraz yuxarı Naxçıvandadsa biçənə yaşım olacaq. 2346. 3 3500-dən yuxarı. Bu da 3500-ə yaxın belə desək. Xaçınçay buradan başlayır. Bu da elə böyük işıqlı olacaq da 3500-də o da. Cavabımız elə C variantı olacaq. 60 relyef profili. 3581 bu Qarabağ vulkan yaylasındakı vulkanlardandır. Qızılboğaz, Böyük İşıqlı ikisindən biridir. 24243 Şahdağdır. Deməli, Böyük İşıqlı deyilmiş, Qızılboğaz imiş. 3 də 1000 metrdən biraz hündür qusarma ailə düzənliyi olar. Cavab B variantı. 2346 bu biçənə aşırımıdır. 2 sıfıra yaxında Kürd çökəkliyi olar. 4191 tufanda olar. Elə A variantı. Deməli, burada Böyük Qafqaz yanlısı ilə 4243 Şahdağ. Kiçik Qafqazda Camışdağ, Murovdağda yerləşir. Naxçıvanda Zəngəzur 2346 biçənə yaşır. Burada 500-dən biraz çox. Bura olar. Naxçıvan düzənlikləri deyək ki, Arpaçayın vadisi olar, Araz su qovşağı olar, Şərur düzü olar. Bunlar qalsın. 2 2000-dən biraz yuxarı həmin ərazidə nə ola bilər? Biçənə yaşılımı 2346 ola bilər. 3 3500-dən yuxarı. Bura Naxçıvandırsa əgər, söhbət Naxçıvandan gedirsə, Qızılboğaz dağı da 3500-də amma.
Onda bu Naxçıvandan keçdi Vulkan yaylaya yuxarı ilə. Qızılboğaz olar 3500. 4-də 0-a yaxın Kür çökəkliyi. Bu da ola bilər. Görüyor bilər ola bilərmi? Dübrar olmaz 2205-dir. Camışdağ 3700-dür. Üçüncüyə uyğun gəlir. Amma Dəlidağ ikinciyə uyğun gəlmir. 3600-dür. Ona görə bu getdi. Kükülər 3100-dür. İkinciyə uyğun gəlmir. Böyükürs 2700-dür. İkinciyə uyğun gəlmir. 2500-dən aşağıdır. Cavab elə B variantı. Davam edirik. Böyük Kirs zirvəsinin verilmiş coğrafi obyektlərə fərqli əlamətdir. Böyük Kirs Qarabağ silsiləsindəki ən hündür zirvədir. Biçənək aşırımı dövlət sərhəddində yerləşir. Böyük Kirs sərhəddə deyil. Biçənək aşırımı Zəngəzur silsiləsində sərhəddədir. Bu fərqli cəhət. Götürürük. Kiçik Qafqaz tektonik qalxmasından ikisi də vulkanogen suxurlar yayılıb ikisində də. Ömər aşırımı bu da Murovdağda yerləşir. Kiçik Qafqaz ikisi də Kiçik Qafqazdır. Mütləq hündürlüyü 3000-dən artıqdır. Ömər aşımının hə, amma böyük Kirs 2700-dür. Bunu götürürük. Fərqlidir. Yerləşdiyi silsilə enlik istiqamətində uzanır. Murovdağ enlikdir, bəli. Amma Qarabağ silsiləsi meridianaldır. Ona görə bu da fərqlidir. Tufandağ Baş Qafqaz silsiləsində yerləşməsi fərqlidir. Yerləşdiyi silsilədə Yura təbaşir ikisində də var. Nival buzlaq yalnız Böyük Qafqazdadır. Bir də Qapıcıqda. Ona görə bu da fərqlidir. Bunu da götürürük. 1, 5, 6, 7, 8 B variantı. 65 ilə davam edirik. Zəngəzur silsiləsinin cədvəldə göstərilən coğrafi obyektlərə oxşar xüsusiyyətlərini müəyyən edin. Yan silsilə. Filiz faydalı qazıntılar yayılıb. Yan silsilədə filiz yoxdur. Bu oxşar ola bilməz. Mütləq hündürlük 3500-dən çoxdur. Bəli. 2900-dən də çoxdur. Tektonik qırılmalara parçalanmışdır. Hər ikisini deyə bilərik. Qarabağ vulkan yaylasında vulkanogen suxurlar, bəli, Kiçik Qafqaz olduğu üçün ikisi də olar. Sönmüş vulkanlar Zəngəzurda yoxdur. Sərhəddə yerləşir. İkisi də Ermənistanla sərhəddədir. Murovdağla Kiçik Qafqazdadır ikisi də. Paleozoy yaşlı suxurlar Zəngəzurda da, Murovdağda da yoxdur. Filiz və qeyri-filiz ikisində də var. 2, 3, 4, 6, 7, 9 cavab B variantı. Verilmiş dağ zirvəyə əsasən doğru xüsusiyyətləri müəyyən edin. 1, 2, 5 3000-dən azdır. Böyük Kirs 2700, Qızıyurdu 2400, Dübrar 2500. Bu doğrudur. 2, 4, 6 yeni tektonik zonadadır. Qızıyurdu, Qazangöl dağı, Böyük İşıqlı, hamısı Kiçik Qafqaz tektonik zonası. 3, 4, 6 Neogen dövrünün sönmüş vulkanlarıdır. Qazangöl dağı vulkan dövr. Həm də Neogen deyil. Bunlar 4-cü dövrdə püskürüblər. Qarabağ silsiləsində yerləşir. Böyük Kirs, Qızılboğaz, Dübrar. Dübrar Baş Qafqazdadır. 2-3-5 Yura dövrünün suxurlardır. Qızıyurdu, Talışdadır. Talışda Yura yoxdur. Paleogendir. Cavab elə 1-2-dir. Bozdağ Böyük Qafqazda deyil. Kürdağ arasındadır. Mingəçevir su anbarının altında. Pozulduğu deyirsə götürürük. Kiçik Qafqaz qalxmasında Zəngəzur var. Götürmürük. Mirdüzü Kürdədir. Götürmürük. Samur Dəvəçi ön Qafqazdadır. Götürmürük. Dərələyəz Araz Cavab platformasında deyil. Kiçik Qafqazdadır. Yanlışdır. Götürmürük. Palça vulkanlarına aid xüsusiyyət. Ətrafında soymuş salzadan ibarət Brekçi. Bəli, Brekçi salzanın bərkimiş formasıdır. Filiz faydalı qazıntılar yox. Neft qazlı ərazilər doğru. Çökmə faydalı qazıntılar. Çökmə suxurda yaranır. Doğrudur. Filiz ehtiyatları zəngin olur. Yox. Bir ilə 3-ü götürmüşük hələ ki.
Yayıldığı ərazidə neft, qaz olur, 5-i də götürürük. Yalnız ovalıq yox, yaylalarda da ola bilər. Ona görə 1, 3, 5 olur orada cavab. Respublikamızın relyefinə aid xüsusiyyətlər. Böyük Qafqaz dağları şimal-qərbdən cənub-şərqə alçalır, doğrudur. Qərb sərhədimiz Murovdağ, Qarabağ silsilələri heç bir sərhəddə deyil bu silsilələrin. Böyük Qafqaz Azərbaycanda Tinovrossdan başlayır, doğrudur. Ovalaqların hamısı dəniz səviyyəsindən aşağıdadır, fikri yanlışdır. Ovalaqlar 200 metrə qədər olur bizdə. Qərbə getdikcə 0 metrdən çıxırlar. Respublikamızda Böyük Qafqazın ən hündür zirvəsi yan silsilədə yox, Baş Qafqazdadır, Bazar düzü. Relyefin mürəkkəbliyi geoloji inkişaf tarixi ilə bağlıdır. Hər yerdə belədir. Onsuz da bu doğrudur. Respublikamızın sərhədləri boyunca yerləşən coğrafi obyektlər. Burada götürəcəyik Şərqi Göyçə Ermənistanla, Sudur Rusiya ilə, Dərələyəz Ermənistanla. Cavab olacaq 2, 3, 5. A silsiləsi Şahdağ və Şərqi Göyçə silsilələrinin kəsişməsindən başlayır. Söhbət Murovdağdan gedir. Şərqə doğru enli istiqamətlə uzanır. Bu silsilənin mütləq hündürlüyü 3700 metrdən çoxdur. Yamışdağdan söhbət gedir. A silsiləsinin şimal-şərq yamacında zəngin dəmir filizi və alnit yataqları var. Söhbət daş kilsəndən gedir. Silsiləyə aid olan xüsusiyyət. Murovdağ silsiləsinə aid olan xüsusiyyət. Fiziki coğrafi rayonlar arasında sərhəddir. Bəli. Qarabağ rayonu ilə Gəncə rayonu arasında sərhəddir. Tektonik qırılmalarla parçalanmışdır. Onsuz bütün dağlarımız belədir demək olar ki, ən hündür zirvəsi Himal dağı yox, Camış dağıdır. Nival buzlaq burada var. 3700 olsa da Nival buzlağa rast gəlinir. Qırışıq qaymalı Nival buzlaq relieflarına rast gəlinir. Bu doğrudur. Arid dendasyon Abşeron, Qobustan, Ceyrançöl və Naxçıvandadır. Palçıq vulkanları isə burada yoxdur. Palçıq vulkanları Abşeronda olur. Cavab 1, 2, 4. Biraz Nival sizi çaşdıra bilər. Nival landşaft tam olaraq yoxdur, amma kiçik ərazilərdə, bəzi yerlərdə rast gəlinir. Beşdəsər silsiləsini Bozdağ silsiləsindən fərqləndirir. Beşdəsər Talışda, Bozdağ Kürdağ arasındadır. Kiçik Qafqaz tektonik zonasındadır. Bu fərqli xüsusiyyətdir. Beşdəsər oradadır. Vulkanogen çökmə suxurlar yayılmışdır. Bu da fərqli xüsusiyyətdir. Bozdağda vulkanogen deyil. Mütləq hündürlüyü 2500-dən yüksəkdir heç birinin. Alp-Himalay geosinkronal qurşağında yerləşir. Alp-Himalay geosinkronal qurşağında yerləşir. Əslində Azərbaycan bütövlükdə Alp-Himalay geosinkronal qurşağıdır. Bu ikisinə də aiddir. Kür çayının cənubda yerləşir. Bu da ikisinə də aiddir. Cavab elə 1-2-dir. Cədvəldə verilən düzlərdən hansıların yerini dəyişsək, onları şimal-qərbdən cənub-şərqə doğru düzgün sırasını müəyyən etmək olar. Ən qərbdə Sədərəkdir, sonra Şərur gəlir, sonra Naxçıvan, sonra Gülüstan, sonra Ordubad. Deməli, nəyin yerini dəyişək? 1, 2, 3. Gülüstanla Naxçıvan yerini dəyişək də. Sədərək, Şərur, Naxçıvan, Gülüstan, Ordubad olmalıdır. 3 ilə 4-ün yerini dəyişmək lazım. Cavab 3, 4. Davam edirik. Cədvəldə verilən düzlərdən hansıların yerini dəyişsək, cənub-qərbdən şimal-şərqə doğru düzgün düzəlik. Deməli, cənub-qərbdən Araz boyu birinci Gəyən gəlir, sonra İncə, sonra Hərəmi, sonra Mil, sonra Muğan. Yəni 1 ilə 2-nin yerini dəyişmək lazımdır. Gəyən İncə olmalıdır. İncə Gəyən yox. Xəritə sxemində əsasən akkumulyativ və alluvial düzəlik. Yəni ovalıqları seçməliyik. 2 dağdır, atırıq. 3-də Naxçıvan 600 metrdən başlayır. Yayladır, atırıq. 1 dağdır, atırıq. Götürürük 1, 4, 6. 1, 4, 6. Yox, 1, 4, 6 yox. 1, 60. 3, 4, 6. 3, 4, 6 olacaq. Akkumulyativ deyirsə 5-i götürə bilmirəm. 600 metrdən başlayır. 1 ilə 2-də də 6. Bəli, 3, 4, 6 olacaq. Respublikamızda mütləq hündürlüyü 3000 metrdən yüksək zirvələr. Talış 2400-dür. Brovar 1500-ə çatmır heç.
Qarabağ 2700-dür, Murovdağ 3700, Zəngəzur 3900, Başqafqaz 4400. Uyğunluq pozulmuşdur. Dəli Dağ Qarabağ vulkanı arasındadır. Bu düzdür. İnaldağ Ceyrançöldədir. Bu yanlışdır. Murovdağda olur. Dübrar Zakata Allah hacda yox. Quba Xaçmaza düşür. Biçənə yaşım günlük qapçığa düşür. Doğrudur. Hə, 3. Bu Dübrar səhv idi. Bizdən səhv istəyir. Dübrarı götürürük. İnalı götürürük. Biçənə yaşımın götürmürük. Düzdür. Torğa Küdri Şirvanda yox. Abşerondadır. Səhvdir. Götürürük. Kömürköy Talışdadır. Götürmürük. Cavab olacaq 2, 3, 2, 4, 5. Sonra doğru olmayan sıraları müəyyən edin. Relyef vahidi e, və yerləşdiyi ərazi. Ələt dirəsi Qobustan alçaqlığı Şirvan arasındadır. Bu doğrudur. Bizdən doğru olmayan istəyir. Muğan düzü Kür çayından Xəzər dənizi sahilə. Xəzər dənizi sahilinə düşmür Muğan. Gəncə Qazax düzü Murovdağla Kür çayının arasında e, Gəncə Qazax düzü Murovdağı görürmü? Yox. Görür, hə. Murovdağla Kür çayının arasında doğrudur. Şirvan düzü baş su ərazisi hissəsinin Ceyrançöl. Bu Şirvan çox uzaqdır ikisindən də. E, baş su ərazisinə nisbətən yaxındır, Ceyrançöldən uzaqdır. Mil düzü Qarabağ düzündən şərqdədir. Bəli, şərqdədir. Cavabımız səhv olanlar 2 ilə 4 olacaq. 79. Cədvələ sən doğru sıraları müəyyən edin. Dövlət sərhəddi Talış var, Qarabağ yoxdur, Zəngəzur var. Bir doğrudur. Kiçik Qafqaz tektonik qalxma zonasında yerləşir. Talış yoxdur yazıb səhvdir. Talış Kiçik Qafqazda. Paleogen dövrün vulkanik suxuları geniş sahədir. Talışda hə, Qarabağda yox, Təbaşirdir. Zəngəzurda hə, bu da doğru. Mineral bloklar yayılıb Talışda yox qoyub. Var. Qotursu, qarasu, istisu. Qotursu, qarasu yox. Donuzdan qotursu, istisu. Fils faydalı qazıntılara malikdir. Talışda yoxdur. Plus qoyub. Yanlışdır. Mütləq hündürlüyü 3000-dən aşağıdır. Talışın hə, Qarabağın hə, Zəngəzurun yox. Doğrudur. Cavab 1, 3, 6. Cədvəlsən uyğun sıra. Böyük Qafqaz dağları Taman yarımadasından Abşeron yarımadasına da uzanır. Bu doğru. Kiçik Qafqaz dağları Böyük Qafqaza nisbətən daha çox parçalanır. Yanlışdır, qabağında yanlış yazıb. Çünki Kiçik Qafqaz vulkanikdir, az parçalanır. Böyük Qafqaz çökməli, çox parçalanır. Azərbaycanın Kəndur dağ zirvəsi eyni silsilədə yerləşir. Bəli, Zəfər və Bazar düzü hər ikisi Baş Qafqazda. Doğrudur, yanlış yazıb. Şah dağ və Şərqi Göyçə silsilələrin kəsişməsindən şərqə doğru Murovdağ uzanır. Düzdür, düz yazıb. Lənkəran və Talış dağları Xəzər arasında. Düzdür, səhv yazıb. Azərbaycanda parça vulkanları yalnız Böyük Qafqazda səhvdir, düz yazıb. Kür dağı arasında da var. Azər relyefi testi bu qədərdir. İndi eksogen relyef formalarında 42 testi. Ona da baxa bilərik. Sürətli şəkildə baxaq. Eksogen relyef. Qobustan, Acınor, Ceyrançol, Naxçıvan, Arid Dendasyon. Dendasiya prosesləri gedir. Elə indicə dedik. Dağlıq ərazilər seçməliyik bura. Dendasiya nədir? Dağlarda parçalanma. Baş Qafqazdan yan silsilə. Akkumulyativ düzənliklər ovalıqlardır. Ovalıqlarımız da Küraraz, Samur dəvəsi və Lənkəran. Moren çöküntüləri, moren buzlaqla yaranır. Buzlaq da Böyük Qafqazda olur. 4000-dən hündür. Külək eroziyası ən çox Xəzər sahilində olacaq. Ona görə Lənkəran ovalığı götürəcək. Davam edirik. Lənkəran ovalığı yox. Ovalıqdır. O eroziyaya niyə məruz qalsın ki? Abşeron Qobustan daha orta, nisbətən alçaq dağlıqda. Abşeron Qobustan daha çox məruz qalır. Ona görə D variantı.
Rəsmədən oxumaq lazım imiş. Azərbaycanda sel sürüşmə Böyük Qafqazda olur. Böyük Qafqazda şimal, şərq və cənub yamaçları doğrudur. Çünki Böyük Qafqaz çökmə suxurdur, yumşaq suxur. Böyük Qafqazın cənub yamaçlarında sürüşmənin baş verməsi burada yüksək meyillilik və e, nə ola bilər? Yumşaq suxurlar. Qurun suların səthə yaxın yerləşməsi də ola bilər. Ona görə cavabımız elə Y variantı olacaq. Kirli suxurlar üzərindəki qumlu çınqılı laylarda qurun suların toplanması nəticəsində oradakı çökmə suxurlar başlayır yuyulmağa və Qafqaz dağları sürüşür. Böyük Qafqazın cənub-şərqində yarğan qovu şəbəkəsinin geniş yayılmasının səbəbi arid iqlim şəraiti, yumşaq kirli suxurlar, arid dendasyon, relyef formaları. Qapıcıq, kömürkök, qamışdağ üçün ümumi əlamət qar xəttindən yuxarıda yerləşir. Bu təkcə qapıcığa aiddir. Kiçik Qafqazdadır. Üçü də mülayim isti iqlim Naxçıvanda yoxdur. Qapıcığa görə silirik. Ölkəmizin qərbindədir, kömürkök, cənub-şərqdədir. Talışda yerləşdiyi təbii vilayətlərin ən hündür zirvələridir. Bəli, Kamışlar Kiçik Qafqazın, kömürkök, Talışın, Qapıcıq, Naxçıvanın aid olduğu silsilədə vulkanik məşəl sular, bəli, bütün Kiçik Qafqaz tektonik zonası onsuz vulkanikdir. 2, 5, 6 olur. Sürüşmə və sellərin Kiçik Qafqaza nisbətən Böyük Qafqazda daha tez-tez baş verməsinin səbəbi ondan ibarətdir ki, Kiçik Qafqaz maqmatik, Böyük Qafqaz çökmə suxurlardır. Yəni Kiçik Qafqaz vulkanik, Böyük Qafqazda isə çökmə suxurlar geniş yayılır. Çökmə suxur daha tez yuyulur. Kiçik Qafqaza nisbətən Böyük Qafqazda sürüşmə və sellərin daha çox olmasının səbəbini oxuduqda Böyük Qafqazda yağıntıların çox düşməsi ilə meyilliyin çox olması bu da ola bilər. Böyük Qafqaz Azərbaycanda ikinci ən çox yağış yağan yeri Talışdan sonra meyilliyi də çoxlu, daha hündürdür. Bu da sürüşməyə səbəb olur. Böyük Qafqazın şimal-şərq yamacında dar, dərin çay dərələrinin yaranmasının səbəbi yumşaq suxurlardır da burada. Yumşaq suxurların geniş yayılması dik relyef. Davam edirik. Ərazinin xeyli hissəsi dünya okean səviyyəsindən aşağıda yerləşən Xəzərə yaxınları seçməli Şərur Naxçıvandadır. Bunu atırıq. Gəncə-Qazax qərbdədir, atırıq. Qarabağ qərbdədir, atırıq. Qarabağ qərbdədir, atırıq. Xəzərə yaxın Salyan, Lənkəran, Cənub-Şərqi Şirvanı seçirik. Fiziki aşınma daha çox quru yerlərdə olur. Lənkəran quru deyil. Abşeron qurudur. Qonaqkənd dağlıqdır. Acınोhur qurudur. Qarabağ dağlıqdır. Naxçıvan qurudur. Arid dendasyon olanlar. 1, 4, 6. 2, 4, 6. Kür arzuvalına aid xüsusiyyət aşınma nəticəsində yaranmışdır. Daha çox akkumulyasiya prosesləri nəticəsində yaranıb. Maqmatik suxur deyil, çökmə suxurdur. Akkumulyativ suxurlardır. Yarğan qovu şəbəkəsi Abşeron qovustandadır. Burada deyil. Relyefi hamar düzənliklərdən ibarətdir. Bəli. Tamamilə okean səviyyəsindən aşağı deyil, yuxarı yerlərdə var. Azərbaycanda hansı relyef formatı təsərrüfatın inkişafı üçün əlverişli deyil? Təbii ki, yarğan qovu şəbəkəsi, arid dendasyon və kəskin parçalanmış dik yamaçlarda nə təsərrüfat qura bilərsən ki? Düzənliklərsə əkin-biçin üçün yararlıdır. Arazın sol sahilidirsə, deməli biz burada Şirvan arazı görmür, atırıq. Cənub-şərqi Şirvan da görmür arazı. Muğamda sağına düşür. Mir, Gəyən, böyük düz variantlarını seçirik. Kür çayın sağ sahili deyirsə, Cənub-şərqi Şirvanla Şirvan solundadır. Bunları atırıq. Gəyən isə kürü görmür. Bunu da atırıq. 3, 4, 5 olacaq. İşarələnmiş ərazilərdə ən çox baş verən eksogen proses və onun səbəbi. Deməli, bura İsmayıllı, Şamaxı, Xızı ərazisidir. Burada ən çox yəqin ki, sürüşmə olacaq. Böyük Qafqaz dağlarının ətəklərində yumşaq suxur. Dağlıq da ərazidir. Bəli, sürüşmə ona görə ki, yağıntılar və meylliliyin çox olması. Xəritə sxemində işarələnmiş ərazilərin zəif antropogen təsirə məruz qalması. Deməli, bura Acınोhur Ceyran çöldür və Qobustan bir hissəsidir. Çünki buralar arid iqlimdədir. Torpaqların arid dendasyonu götürürük.
Əlverişsiz şəraiti götürürük. Əkinə yararlı torpağın az olmasını götürürük. Elə olur 4, 5, 6. Məhsuldar olsa niyə qalmasınlar ki? C-də deyir məhsuldardır. Onda deyir istidir. İsti olsa qalarlar. Düzən də deyil. Biraz alçaq dağlıqdır. Hə, belə suallarda birinci ortaya baxmaq lazımdır. Ortaya aid olmayanları atacağıq. C-də deyir ki, akkumulyativdir. Akkumulyativdirsə dendasyonları atmalıyıq. Akkumulyativdirsə dendasyonları atacağıq da. Burada bir dənə ata biləcəyimiz şey meandr oldu ki. Qalanları akkumulyativ sayılır. Eyol relye formaları da əslində külək dağıdıcı fəaliyyətdir. Ona görə bunu da ataq. 3 ilə 5-ə ataq. 2, 4 yoxsa 4, 2. Gəlin indi baxaq. Ekzarasiya isə buzlaq. Moren təpəsi olar. 1-ə 2. Bir də Y. Böyük Qafqazdadır. Bəli, Böyük Qafqazda buzlaq olar yalnız. 1-ə 2. 2-yə də deyir Gəncə-Qazax Qarabağ düzənliklərində yayılıb. Bu da gətirmə konusu olar. Çünki dağdan düzənliyə keçən hissədə 4-ə uyğun gəlir. Həmçinin çaydan dağdan düzənliyə keçdiyi yerdə. Bəli, ikisi də eyni mənalıdır onsuz da. Cavab olur B variantı. Rəqəmlərə uyğun gələn ərazilər. 1 sıfırdan biraz çoxdur. Şəhər olmaz. Şəhər 600-dən hündürdür. Qanıq Ərçay da olmaz. O da qərbdədir. Həkəri də olmaz. O da qərbdədir. Kürd çökəri olar. Acınor alçaq dağlıqda o da olmaz. 2-4 mindən yuxarı Şahdağ olar. 3 mindən yuxarı Qusar olar. 4 də 200-ə yaxın Samur Dəvətçi olar. D variantı da elə cavab. 23. Mil düzünün cədvəldə göstərən düzənliklərlə fərqli xüsusiyyəti. Muğan düzü. Həm Araz, həm Kürd çayı sahilində ikisi də var. Bu fərqli deyil. Şirvan düzü ilə Kürd çayı vasitəsilə ayrılır. Bunu aid eləyə bilərik əslində. İkisinə də aiddir, amma deyəsən. Bu ikisinə də aiddir. Cənubdan Salyan, şərqdən isə cənub-şərqi Şirvanla sərhəddir. Bu Muğana aiddir, Milə aid deyil. Bu fərqlidir. Samur Dəvətçi. Tektonik çökmədədir ikisi də. Bu fərqli deyil. Ön Qafqaz və Kürdü arası. Xəzər sahil mövqeyə maiddir. Bu fərqlidir. Samur Dəvətçi Xəzərin sahilindədir. Mil yox. Dördüncü dövr ikisində də var. Gəncə Qazax. Dəniz səviyyəsindən aşağıda yerləşmir. Bəli, Gəncə Qazax yuxarıdadır, amma milin aşağıda yerləşən hissələri var. Bu fərqlidir. Kürd çayın sağ sahilindədir. İkisi də sağdadır. Çayların yaratdığı yerpikvarı gətirmə konusu Gəncə Qazaxda var, mildə yoxdur. Çünki mil dağdan düzənliyə keçən hissə deyil. Cavab olur A variantı. Azərbaycandan gətirmə konusları dağdan düzənliyə keçən düzənliklər. Yəni Qanıq Əriçay, Şirvan düzü və Gəncə Qazağı götürürük. Rəqəmlərdən arid dendasyon dedik. Qobustan 4, Ceyrançöl 2, Naxçıvan 6. Böyük Qafqaz dağlarının şimal-şərq yamaçlarında qalın çökmə sularının toplanması nəticəsində kanyonlar yaranır, yəni sular yuyulur. Friz olmaz çökmə sularda. Sürüşmə intensivləşir. Bunu götürə bilərik. Bir də gətirmə konusları da yaranır. Dağdan düzənliyə çökən hissədə bunu götürə bilərik. Meşənin bura bir aidiyyəti yoxdur. Suxur, çökmə suxur. Alçaq vulkanda orada yoxdur. Gəncə Qazax düzünü cənub-şərqi Şirvandan fərqləndir. Gətirmə konusu olar. Gəncə Qazax dağdan düzənliyə keçən düzənlikdir. Cənub-şərqi Şirvan hər tərəfi düzənlikdir. Tendasiya akkumulyasiyadan üstündür. İkisi də əslində heç biri yayla deyil da. Buna götürə bilmərik. Dördüncü dövr ikisində də var. Sıx çay şəbəkəsi Gəncə Qazaxda olar, amma cənub-şərqi Şirvanda olmaz. Çünki Gəncə Qazax dağın ətəyindədir, ora çaylar gəlir. Açıq şəmalı torpaq Gəncə Qazaxda olar, dağ ətəkləri açıq şəmalıdır. Cənub-şərqi Şirvan boz çəmən olar. Yarım səhra ikisində də var. Cavab yenə 1, 4, 5.
Cənub-Şərqi Şirvan düzünü indi Gəncə Qazaxdan fərqləndirək. Gətirmə konusu yoxdur. Cənub-Şərqi Şirvanda yanacaq var, amma Gəncə Qazaxda yanacaq yoxdur. Okean səviyyəsindən aşağı yerləşir. Gəncə Qazax yuxarıdadır. Qış mülayim, yay isti quru ikisində də. Boz çəmən buradadır. Açıq şabaldı Gəncə Qazaxdadır. Amma boz çəmən ikisində də ola bilər. Xəzər sahili yox, elə Cənub-Şərqi Şirvana götürək. Xəzər sahili bundan qabaq çünki Gəncə Qazaxa şabaldı götürdük. Xəzər sahili mövqeyi yağıntıların çox düşməsinə səbəb olur. Cənub-Şərqi Şirvana yağıntı çox düşmür axı. İkinci ən quru yerdir Kürdəmirdən sonra. Ona görə bunu atdıq. Qanaq Ərçay vadisi ilə Şirvan düzünün ümumi əlaməti. Yeraltı şirin sular səthə yaxın yerləşir. Şirvan düzündə yox. Qanaq Ərçayda hə, düzən meşə landşaftı var bunun nəticəsində. Qışı quraq keçən mülayim isti iqlim Qaanlıqda var, amma Şirvanda yarım səhradır. Dördüncü dövrün çökmə suru ikisi də, Kür tektonik çökməsi ikisi də, e, Ceyrançöl, Acınaq Ulfiskin coğrafiyanın həmsərhəd ikisi də, bir hissəsi okean səviyyəsində aşağıdadır, Qanıq Ərçayın yox. Olur cavab 3, 4, 5. A düzənliyi Gürcüstan sərhəddi Mazımçaydan başlayaraq Kirdimansaya qədər davam edir. Bu Qanaq Ərçay düzənliyi. Yelpikvar gətirmə konusu var. Neysə nə. A düzənliyini Samur əvəzdən fərqli xüsusiyyətindir. Akkumulyativ alveal proviallı ikisi də. Dəniz səviyyəsindən aşağıda yerləşən ərazisi yoxdur. Bəli, bu fərqli xüsusiyyətdir Qanaq Ərçayda. Amma Samur dəvəçə ilə dəniz səviyyəsindən aşağıdadır. Kürd çökəkliyidir, bəli. Qanaq Ərçay Kürdür, Samur dəvəçə ön Qafqaz. Bu da fərqlidir. Art-dendasyon yoxdur heç birində. Mülayim isti iqlim Qanaq Ərçaydır, Samur dəvəsi yarım səhradır. Dördüncü dövr ikisində də var. Süxur var. Ordubad şəhər düzləri üçün ümumi əlamət. Orta Araz əyilmə zonasında yerləşir. Şəhər ordusu hə, amma Ordubad Kiçik Qafqaz qalxmasına aiddir. Mütləq hündürlüyü 600 metrdən çoxdur ikisinin də. Gətirmə konuslarına rast gəlinir. İkisi də dağdan düzənliyə keçən düzənliklər olar. Araz çayının solundadır ikisi də. Lava burada yoxdur, vulkan yoxdur. Burada Şərurda Zəngəzurun yox, Dərələyəzin ətəklərində yerləşir. Cavab olur 2, 3, 4. Cədvələ əsasən doğru sıralar. Şahlabad dərəsi Baş Qafqazda Bazar düzündən şərqdədir. Bu doğrudur. Şahlabad bazarın adından yaranıb belə Bazar düzü zirvəsi. Ömər Haşimi Qarabağda yox, Murovdağdadır. Gəncə Qazax düzü gətirmə konusları onlar dağ ətəyindədir. Samur dəvəçi abrazyondur. Bəli, dəniz sahilindədir. Niyaldağ aşağı körpü meşəsi qotursu. Niyaldağ Böyük Qafqazdadır. Bu sayılan mineral bloklar Talışdadır. Bu yanlışdır. Dərələyəzdə polimetal falan bu cür yapaqlar. Dəmir yoxdur ümumiyyətlə Naxçıvanda. Yanar şist də yoxdur. Yanar şist ümumiyyətlə filiz də deyil heç. Doğru olmayan sıra. Yazı yaylası Gəyən və Hərəmi düzləri arasında yerləşir. Bu yanlışdır. Yazı yaylası Qarabağ silsiləsi tərəfdədir. Bunu götürdük. Arzunoxur Xocaşen daşı üzü arasındadır. Bu düzdür. Cənub-Şərqi Şirvan, Palça vulkanları bəli burada var. Bu da düzdür. Biri götürmüşük hələ ki. Qarabağ vulkan yaylası mütləq hündürlüyü Qarabağ silsiləsindən yüksəkdir. Bəli, Qarabağ vulkan yaylasında Dəli Dağ 3600-dür. Qarabağ silsiləsində Böyük Kirs 2700-dür. Brovar Talış Peştəsənin arasında deyil. Bu yanlışdır. Yuxarıdadır Brovar. Dəli Dağ Şərqi Göyçədə yox, Qarabağ vulkandadır. Bu da yanlışdır. Cavab 1, 5, 6. Doğrudan doğru, yanlışdan yanlış. Böyük və Kiçik Qafqaz dağlarında, həmçinin Naxçıvan yüksək dağlıq zonlarında bu şəkilli dərələr yaranmışdır. Bunu biz doğru götürəcəyik. Dağlıq zonalarda çaylar bu şəkildə dərə yaradır. Bu şəkilli dərələr Respublikamızın düzənlik zonaları üçün səciyyəvidir. Bu da doğrudur. U düzənlikdə olur, V dağda. Respublikamızda Kars mağaralarına daha çox Qanıq Ərçay çökəkdə rast gəlinir. Yox. Kars mağaralar daha çox Kiçik Qafqazdadır. Talış dağlarının yüksək hissələrində nival buzlaq relyefləri geniş yer tutur. Yanlışdır, amma yanlışın altına verib götürürük. Çünki Talışda nival buzlaq ola bilməz. 3900-dən hündür deyil. Respublikamızda Kiçik Qafqaz dağ sisteminin ən hündür yüksək zirvəsi Zəngəzurda Qapıcıqdır. Bəli, doğrudur.
Kür-Araz ovalığı Kür çökəyin çox hissəsini əhatə edir. Qərbdən şərqə doğru uzanır, genişlənərək. Bu da doğrudur. 1, 2, 4 olur. Vulkanogen pralüvial platolar təbii ki, bunu götürəcəyik biz. Kiçik Qafqaz. Amma bunun xəritəsində Kiçik Qafqaz ətəyində 1 də var. 1 ilə 5 Kiçik Qafqaz ətəkləri. Vulkanogen plato başqa bir yerdə ola bilməz. Azərbaycanın yarğan qolbu şəbəkəsinin daha çox inkişaf etdiyi ərazi Acınokor, Ceyrançöl, Abşeron, Qobustan və Naxçıvanın düzənlikləri. Naxçıvan yoxdur, Ceyrançöl var. 2, 3, 5. Sxemdə təsvir olunan təbiət hadisəsi. Bu nədir? Sürüşmə. Yalnız dəniz sahili səhvdir. Qum gil layların növbələşdiyi yamaçlarda bəli, yumşaq suxur olduğu üçün qumdan gil. Ona görə burada sürüşmə çox olur. Yaranmasında yeraltı sular, bəli, yeraltı sular səthə yaxın olanda bunlar çox sürüşür. Endogen mənşəli qüvvə deyil, eksogen mənşəli qüvvədir. Daha çox e, ağac kol bitkilərin əkilməsi bu prosesi zəiflədir, bəli, torpağı bərkidir. Kiçik Qafqazda yox, Azərbaycanda Böyük Qafqazda çökmə suxurları olan dağlarda daha çox baş verir. 38. Muğan düzü, Kür və Arazçaların sağındadır. Düzdür, Qarabağ düzü ilə həmsərhəddir, səhvdir. Düzə düz, səhvə səhv götürdük. Mil düzü Mezzo yaşlı neft yataqları. Mil düzündə varmı? Muradxanlı milə mi düşür? İmişli ərazisi mil düzüdür. Olar. Bunu götürək. Patsulkanların konusları isə burada yoxdur. Patsulkan doğruya doğru, yanlışa yanlış. Lənkəran 4-cü dövrdə düzdür. Akkumulyativdir. Bu da düzdür. Yanlış deyil. Şərir düzü alluvial, proluvial çöküntülərdir. Kiçik Qafqaz qalxmasıdır. E, alluvial, proluvialdır. Bəli, çay sahilidir. Kiçik Qafqaz qalxması deyil. Araz zaman platformasıdır. Yanlışa yanlış, doğruya doğru. Gəncə Qazax düzü Kürd-Araz çökəkliyi zonasında yerləşir. Kod gətirmə konusları da var. İkisi də düzdür, atırıq. Hərəmi incə ilə gəlin arasında deyil. Onlardan sonradır. Bu da yanlışdır. 4 sual qalıb. Arif dendasyonu 1000 dəfə dedik. Day. Ceyrançöl. Bunu götürdük yarıda. Eksarasiya götürük dağın başı 2-yə. Buzlaqdır. Böyük Qafqazda olur buzlaq. Çay akkumulyativə də götürərik Qanıq Ərçay. 4, 2, 6. Bura dağdır. Çay akkumulyativ olmaz. Bura dağdır. Bura dağdır. Şirvan düzü. Akkumulyasiya düzdür. Lənkəran denudasiya olmaz. Ovalıqlar akkumulyasiya olur. Samurda və akkumulyasiya, Zəngəzur denudasiya, Dübrar sürüşmə olar. Böyük Qafqazda sürüşmə olur. Dağa denudasiya, düzənliyə akkumulyasiya götürəcək. Yəni ovalıq olan düzənliyə. Ceyrançöl alçaq dağlı akkumulyasiya yox, denudasiya olar. Lənkəran ovalı akkumulyasiya, Acınokor denudasiya, Baş Qafqaz sürüşmə olar. Murovdağ akkumulyasiya olmaz. Muğan akkumulyasiya, Qobustan denudasiya, yan səsə sürüşmə olar. 2, 4, 6. Davam edirik. 41-ə baxırıq. Uyğunluğu müəyyən edin. Akkumulyasiya ovalıqları seçməliyik. Salyan, Muğan, Samur dəvəsi, Dendasiya dağları, Qarabağ vulkan yansısı. Yəni 1-ə B, C, Y, 2-yə A, D. Dendasiya dağları yansısı Murovdağ, akkumulyasiya ovalıqlar, Kür-Araz, Lənkəran, Samur dəvəsi. Bu qədər. Daha da yoxdur. Növbəti dərs artıq atmosferə başlayırıq. Bu günlük bu qədər uşaqlar. Sağ olun.